Salam dostlar, hoş gördüyü. Eee bir eee Aleksandr Blokdan bir şeir oxumaq istəyirəm bizim dildə. Tərcüməçi Elvas Borçalov. Bu, bu şaircı olub, bizim şair və tərcüməmiz olub. Eee yazının məni burada mən xoşdurum, şeirlərdən budur. E, nə oxuşdurduğumu sonra deyəcəyəm, ondan sonra. Nə yunu da. Yəni belədir. Bu yaşayış məntəqəsidir. Deməkdir. Hərfin mənası qum təpəcikləri deməkdir. Fura. For example, bu blok Rus şairi Luka 20-ci 20-ci əsəsinin Rus şairi Luka belə səhiblər. Yad boğ ya. Ə sevmirəm mənasız bir lüğəti ki eşqana sözləri məzdum kəlamı mənimsən səninlə bizə deməsən ömürlük səninlə sevirəm olsun sevmirəm qulluğu əsarəti mən azad bir nəzərlə qəşəng qadının gözünün içinə bax dədir. Ha bu gün gecədir, amma sabahsa bir parlaq, bir yeni gün doğacaqdır. Qürurlu ehtiras, gəl apar məni. Sabahsa mən çıxıb gələsiyam bil. Könlüm sağaldı. Şurdan iziyəli. Şamlığım qatranı bəsləyib. Onu cudlaşmış üzümdə nə varsa mənim. Elə könlümdə də həmən-həməndir. Şimau dənizində qaynaşan qumu, cızız görkəmi ilə mən də qəşəngəm. Belə düşünürdüm Finlandiyanın sərhəddi boyunca bəyləndəndə. Yaşıl göz, saqqallı, saçlı finlərin Məsur lehçəsini dinləyəndə. Buxar gövsəydə platformadadır. Hazırca dayanan qatar sükutda. Burada gömrük xana boruqçuları yolun qurtardığı qumsal yağğanda yatıb tənbəl-tənbəl dincələrdilər. O üzdə bir yeni el göründü. Yurtsuz rus rus mehabətdə baxırdı burdan tanış olmadığı o yad ölkəyə. Mənə düşürdüm. Birdən o gəlib dayandı yamacda. Günəşdən, qumdan gözləri qızarıb kürəlləmişdi. Qatranlı şamlar tə şəvə saçları çiyininə düşəndə mavi çalardı. O gəldi. Yırtıcı baxışlarına, zillədi yırtıcı baxışlarına. Ucaдан şaqqanaq çəkdi gülərək. Bir ovuz qızıl bu, bir cəngə də ot. Tulladı üstümə. Sonra atılıb, hopbanı hopbanı endi yanacaq. Düşüb arxasınca qovduqca qovdum. İti yüz gözümü iynə yarpaqlar. Paltarı cırıldı, əli qanadı. Işıqda qışqıra, qışqıraq qovdum onu. Qovdum bəhşi kimi. Qovdum, səslədim. Dindi şey purçun qışqıraqlarım. Qumsal təpələrdə qayınaşan qumda günsbala seçilən ayaq izləri Bir azdan şamlıqda qeyb oldu getdi. Gecənə mavisi örtdü şamlığı. Qaçmaqdan yorulub olub təyin nəfəs uzanıb qalmışam onların üstə. Yanan gözlərində dayaNmaydı o. Qaçır qəhqəhələ, qaçır hələdir. Ayaqlar qəhqəhə, saçlar qəhqəhə daşdır zəngələnən paltar qəhqəhə uzanıb beləcə düşünürəm bu gün də gecədir sabah da gecə bu şey purs səsində kəsib yolunu hələ oğlanmamış onu bəşi tək hələ deməsən ki mənimsən mənim o da qışqırmasa səninəm sənin keçəcəyəm buradan keçəcəm 1970-ci ildə yazılıb. Ona görə ilimin cəhsir dedim. Eee. İndi e, şeyə bu qədərdir. Canım biraz bunu mən e, deyim nə maraqlıdır bu da. Baxaq. E, dostlar, biz burada bu şeyin bizim duyğularımızla bağlılığı varmı, yoxmu? Bunu qırağa ataq mən indi öz baxışımı bu da sizdən bölüşürəm. Bu olmazsa, yəni bu olmazsa bizim bu şeirdən estetik həzz almaq imkanımız xeyirəzdə azalar. Yəni bu duyğu şairin duyğusudur düşünə bilərik, onu da düşünə bilərik şairin xəyalının duyğusu da düşünə bilərik. Yəni bu ola bilər ki, o çox yaşayır bir şeydir. Xəyallarla onu yaşadıb və o üzə çıxıb. Bura qədər bildinizmi? Yəni biz bilməliyik ki, biz bu da burada, burada Aleksandr Blok'u oxuduq. Yəni çox da bizim duyğularımızla bu üst düşsüzdə düşməsin. Bu lazım deyil çox da baxdan. Çünki belə olduqda biz mətnindən çox da estetik ləzzət ala bilmirik. Bunu biləndən sonra, yəni biz bunu axtarmırıq. Şair bunu yaşayıb mı, yaşayıb, bu çox da əhəmiyyətli deyil. Mətnə, yəni bu nəzmə fikir verəcək. Nəzmin özündən daha üstün bir şey bunu burada ola bilər. Mən mənim almadım, məsələn, üçün. Bu nazımda çox mənalı bir şeydir. Məsələn, fals şot. Fals şey kimi nə nazir tutan. Bax burada hal alır. Məsələn, dürüstlük deyir nazir tutan. Bax poeziyanın dürüstlüyü. Burada fikir verirsiniz? E, Aytsın da bu burada nədir? Məsələn, əvvəllər deyəndə söyləyir ki, mən deyir, mənimsə səninə bircə dənəsən, ömürlük səyən, sevirəm səni bə sözlərə xoşlanmıram öyrətimdə. Yəni bu mənasız sözlərdir. Bunu bildinmi? Bunu bildinizmi? Yəni bu sözdə nə üçün? Nə üçün? Nə üçün bunu düşünürsünüz? Bu da bu bizə bir fikir verə bilər. Yəni məsələn mən düşünürəm ki, to nəyə görə punteis? Baxın blok error. Və, yaxud, və yaxud deyib nə üçün ə, ə, belə belə bir deyir? Çünki dostlar, məsələn, çünki e, e, həyatda hər kəsin çox çox insan həyatında, hər kəs deməli, çox insan deyə. Və mənim gördüyüm bir insan, elə gəlir insan həyatında. Həyatın, Səni sənə sevirəndeyillər, nə belə bir sözlər deyirlər, sənlə ömürlü sənlə bu boş şikalları da görmüsünüz, nə bilirəm. Çox yerdə həyatda şikallardı qaqılırdı və həyatın özündə e, amma ayrılıq o. Nə üçün? Çünki bilisinizmi, o ayrılıq bu təbiddir. Bana əsərlər boyunca məcəllə çox sayda insan olur ki, bununla başa düşmək istəmir. Bu çox təbiddir. Və bunu bilməlidir. Təbiddir. Yəni bax, fals yoxdur bu mətnin də, bu poeziyanın da. Həvazlı olduğumda. Deyəsə bu nədir? Amma bunu demə. Əslində bu da fals deyil. Yəni fals olmadan deyir ki, mən bunları sevmirəm. Çünki belə axı olub. Yəni belə olur da, ömürlük səylə olmaz. Bu indi başqa kartonlar da, məsələn, çün nəyəsə qatlaşasan, nəyəsə görə e, bir kəsəndən bir yerdə olasan, nəsiz hansısa bir məsələyə görə indi çütüllə də səbəblə də, amma belə olmur. Süsən qadınlar e, düşünlər, ömürlük falan olmaz. Bəlkə bu gün üçün deyil. Yəni bu, bu belədir bu belədir. Yəni mümkün yoxdur burada. Dəyindim ki, orada bəzi nələrlə sə görə yaşaya bilərsən bir yerdə kimdənsa amma ömürlük ki, olmaz. Bu bu deyil. Yəni belə şey dil istəmirəm. Mən mənim dil qatında sevirəm belə şeyləri. Bu mənasız söhbətlər. Sənnə mənim sən baş. Sevmədən qulluğa salar demə. Yəni bu da həmən şeirdi. Yəni sevgidə məsələn sən qulluğundasan da kim səni salıb əsarətə. Yəni e, sən qol qoluğunu ayağını bağlayıb da, qandaldı. Hı. Nəsə sonra da həm bunu deyir ki, o oxu, indi oxumuşanda oxumuş bunu sizə deyir ki, məsələn, "Mən deyib, yenə gün doğacaq, yenə gedəcəyəm. Hə, ehtiras məni apar, amma sabah mən çıxıb gedəcəyəm, bil bunu." Və bu buna demir. Sonra dedim ki, həm sənin nature belə, çoxum sadələftir. Yəni mən nədirsə odur. Şurdan əziyyəli şamlığın qatramı, yəni təbiət məncətdə, təbiət bunu bəsləyib. Yəni tə, təbiətin içində olan bir şeydir təbiətdə də. Təbiətdə isə yəni, ona görə e, təbiə papela deyir. Təbiə yalanından qalatmaq istamandı. Dedi mi? So, şimal dənəsində qayınaşan qumun, cılız görkəmi ilə mən də gəşən yəfalanabla. Ha, bu düşünülmüşündə bu Finlandiyadır. Belə düşünülürdü Finlandiyada. Gəzir orada falan, gözləməsə görsənər də. Məsələn, eee, e sonra görüməxana qorxulara da dincəlir, e rus məbədə baxır burdan tanış olmayan yad ölkəyə bu bir mənzərədir, birdirsənə. Ola düşünəndə belə görünmüşdü. Şunu bu bir bir, məsələn, bir, bir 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 anı əbədləşdirirdi ədəbiyyatda, peyzajında. Zehnindəki bir o qrazı dəyişdirir. Mən bunu da bildiyim. Sonra deyir, məsələn, belə düşünürdüm, eee, binə birdən o gəlir, bu qızı deyir, bir xanımadır. Gəlir damadı Yamazla dayanır. Yəni bunu onu görür, baxır ona. Yəni bunun gözləri qara, qara qızın, qara rüşsaları var, şəvəkini yirtıcı baxışları buna baxır. İndi bu qız da deyə bilər, deyə şairin indi təsvir edirmi ya o çox önəmli deyil bu olub-olmayıb, amma qız yartıcı baxışları var. Ətraflı bir qız zilləndi yartıcı baxışlara. Bu da ona belə baxır. Ha, ə, ə, qız bunu şey aşağı axdır, otatır, nə o. Qızı qomardır. Sonra qaçır gedir. Bu da onun arxasınca gedir. Bu təbiiyiddir, təbii. Yani Təbiətin içində olan sanki baş vermişdir bu da xüsusi dedik o 100 gözümü iynə yapbarlar. İynə yapbarlar, ağacdan da xüsusən qız qızın alaca. İndi çəs pahta da zırlıb. Hə, pahta zırlı, indi qanadı buca zırlıyır. Şəhərə qışla qovdum onunla. Hə. <coughs> bu qızın da alaca acıb da bu qız buna çər otatı. Qaçır. Hə. Ayağ risləri qız getdi. Qız gözdən itir. Sürətlə qaçıb gedir qaçmadan yorulub olub təynəfs. İndi bu oğlan, yəni bu şair bayaq şair oldu. Adı deyəndə bəğənlər, bu randa olur. Uzanıb qalır təynəfs. Qumvarın üstə. Bütün bu gördünüzmü? Yəni fals yoxdur. Yəni çox tərb, təbilik var. Deyir ki, məsələn, mən sevmirəm o sözləri, sevmirəm əbədiyy sənin nə falan bu sözləri. Çünki bu mənasız sayıram bunu mən məhsiz bildim və bu sözlərdən ibarət olan bir bətdir. Çünki belə olmaz əslində, hə? Təbliğ var da, yəni bu da fars şoxtur. Mən farsçı işi bu nəzərdən keçirəndə. Poeziyasında fars yoxdur. Məsələn, bəyərar var ki, sevgi damlələ yansıdı yana. Soncu tut to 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 Mənim içində fars yoxdur. Əvvəlində yoxdur. Hə, amma bir dənə Yaxı, qız gülür. Bu təbii deyil. Hə qız gülür, düz bunu atdı, vəhşi baxışdı. Qız buna baxır, vəhşi baxışlara. Qaçdı alınca bu indi iki oğlan uzarıqda. Qız qorxub indi belə uzanır da. Amma belə başa düşürəm, bu uzanıb yorulub. Uzanıb qalmış amma onların üstə yanan gözlərində dayanmır bu. Hələ də onun gözlərində bu onun qaçışı, qızın qaçışı. Qaçır qəqqə, hələ qaçır hələ də ayaqlar qəhqəhə, saçlar qəhqəhə, qaçdıqca yellənən paltar qəhqəhə, qış stasionirdə. Uzanır beləcə düşünürəm mən. Bu gün də gecədir, sabah da gecə. Bu şey purs səsində kəsib yolmu? Qızdıq-qısdı. Hələ ovlamamış o dəştək. Hələ deməsəm ki, mələmsən mənim. O da qışqınmasa sənə nəmsən. Gedəsi deyim bu dərsə. Hə, ha, yenə də falçı deyim əslında deyə nə deyir? Deyir ki, məcburam biz birimizə alladırıq ki, vəzuram bir-birimizə alladırıq ki, <laughs> bu, bu indi sevgiyi alsın da. Ora deyir məsələn, "Səninə bu sözlə sevmirəm." Çünki sənlə də mənasızdır. Amma sevməyimdən deyil, da, yəni sevməyə bilərəm. Yəni sevməməyimdən deyil bu. Sevirəm, amma da bu qız diyrisil ki mən bura belə deyim. Əvəsə bu istiyir ki mən bura belə deyim. Ona görə də deyirəm adam sən, insan, adam insan, insanın hə, gələcəyi deyirlər, burda heç yəni yani, baxın. Yəni bu öünədir məsələn üçün. Bu halın belədir də, hə? yəni belədir də. Hə? Yəni orada da fərq deyil, o burada da fərqdir. Burada da fərqdir. Yəni bir nişan göstərmək istəyir kimsə məndə burada. Belə, yox, şeirin içindəki o adam demək istəyir ki Belədir də, yəni gələc yəni, bu sözü demə ona. O da mənim olsun. Belə. Yəni bu məqamda bizim yox, şeirin fars necə deyilməsidir. Yəni hətta bu halda da belə fars deyilir. Nəyi? Yaxı bu nə nə verdi sənə bu? Məsələn, şeir nə verir sənə bu? İstədik, istədik həzd edirdik deyəndə didaktika varmı heç nə yox. Deməkdir ki, qadını elə elə -el mətemirasdır. Amma dissanta o qısna sənə cəndi yara bilər. Bəyən bir şeyi anlaya bilərsən ki, amma sənin üçün bu olmaz, bu heç, bu başqa. Bu qısna ilə bağlı bir şeydir. Amma o bir bir, bir həyatın bir anlaışı var dayanır. Həm də ora baxsan anlayırsan da bəzi şeyləri, yəni istəmir halda sənə kəraliyyət edir ki, beləldə? niyə belə? Niyə belədir? şair bu sözü deməlidir. Qızatı, qız bunu istərsən bu da listəsin. Sevgiyi arasan. Güclüdür. Yəni bir bir həyatın bir, bir parçasını belə deyək də. Varlığının bir parçasının kəşfidir bu. Payajağın kəşf edib bunu məsələn bir anı kəşf edib və bu səndə çoxlu düşüncələr, xəyallar oyadır və yaxud E, mətnin özündən, quruluşundan ləzətləyə bilirsən. Dəyiyim yəni, ki, bunu çox duyğuları buraxmalı, buraxmalıyıq. Yəni o da məndə deyil ki, ha. Bunu sən bütün ömrün yaşamalısan və ya yaşamısan. Yox, yəni o halda bu şairin yazdığı bir şeydir. Bunun içərisində biz o, o yaşantaq bilir düşünə bilərik. İndi kim ondan nə götürür, nə edir? Bu artıq son əkündür. Belə dostlar. Çox sağ ol.